Mövzuları görmək, demək bizim işimizdir. Bu mövzuların müzakirəyə ehtiyacı var. Əməkdar artist Söhrə Abdullayevadan şok açıqlama. Qadınlar deyərəm ki, əri ola ola vətəndaş niqabı yaşayır. Müğənni kimləri yalancılıqda ittiham etdi? Ərvin arvadı da var, uşağı da var. Hansı ərdən gedirsiniz? O, vətəndaş niqah altında yaşayan məşhurların adını açıqladı. Düzünü deyəcək, baxın.